Məlumata görə Moskova Dairə Hərbi Məhkəməsi qətlin bir başa icraçısı kimi ittiham edilən Zaur Dadayev də daxil olmaqla 5 nəfəri günahkar sayıb. Gələn həftə Dadqosteri Dadayevə tələb etdiyi cəzanı açıqlayacaq. Məhkəmə isə cəzanın müddətini təyin edəcək. Cinayət məcəlləsinə əsasən sifarişli qətildə iştirak edənləri ömürlük həbs cəzası gözləyir. İttiham olunanlar qərarı sakit qarşılayıb. 3 gün ərzində 3 iclas zamanı andlılar yekun qərarı verməyə 13 saat vaxt sərf edib. Yekdil qərara gələ bilməyən andlılar arasında səs vermə keçirilib. 10 andlı iclasçı Dadayevi günahkar sayıb. İkisi isə bununla razılaşmayıb. Qeyd edək ki, Boris Nemtsov 1393-cü il İsvəndin 8-də gecə saatlarında Kreml yaxınlığında odlu silahdan açılan atəş nəticəsində qətlə yetirilib.